Azərbaycan ordusunun Vətən müharibəsində itkin düşən daha bir hərbi qulluqçusunun nəşi tapılıb. 9 iyulda itkin düşən kapitan Pənahov Əkbər bəylər oğlu, torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə şəhid olduğu təsdiqlənib. O, Murovdağ istiqamətində gedən döyüşlərdə itkin düşmüşdü. Şəhid iyulun 12-sində Bakıda dəfn ediləcək. Qeydədəki Əkbər Pənahov 12 avqust 1990-cı ildə anadan olub. Vətən müharibəsinin ilk günlərindən döyüşlərə qatılıb və itkin düşüb.